Çox sağ olun, hörmətli sədr, hörmətli millət vəkilləri. Mən də vergi məcəlləsinə əlavə və dəyişiklikləri diqqətlə oxumuşam və bir sıra maddələrə aşağıdakı məzmunda dəyişiklik edilməsini təklif edirəm. Demək, 11-ci sırada verilən 23.1.16-cı maddəyə belə bir əlavə olunması təklif olunub. Nağd pul hesablaşmalarının aparılması qaydalarını il ərzində 3 dəfədən çox pozan obyektlərin fəaliyyətinin dayandırılması barəsində məhkəmələrdə iddia qaldırmaq. Mən hesab edirəm ki, nağd pul hesablaşmalarının aparılması qaydalarını il ərzində 3 dəfədən çox pozan obyektlərin fəaliyyətinin dayandırılması yox, ona cərimə tətbiq olunması daha məqsədə uyğundur. Çünki hər hansı bir işçinin hərəkətsizliyindən və yaxud da konkret olaraq qeyri-qanuni hərəkətindən bütövlükdə müəssisəni bağlamaq olmaz. Hər hansı bir işçi qeyri-qanuni hərəkət edibsə, hər hansı bir işçi nağd pul hesablaşmalarının aparılması zamanı qaydaları pozubsa, vergi məcəlləsini pozubsa, vergi məcəlləsinin tələblərini pozubsa, onu bağlamaq yox, onun məhkəmələr qarşısında daha sərt maliyyə sanksiyası tətbiq etmək lazımdır ki, onun fəaliyyəti davam edə bilsin, amma pozuntuya görə, qanun pozuntusuna görə də cərimə ödəyə bilsin. Biz yeni iş yerlərinin açılmasından filandan danışırıq, amma bu məhdudiyyəti bu şəkildə sərt qoymağın tərəfdarı deyiləm. Və yaxud, demək, 22-ci sırada 58.6 və 58.8-ci maddələrinin əlavə olunması ilə bağlı təklif var. Orada qeyd olunur ki, demək, nağd pul hesablaşmalarının aparılması qaydalarının pozulmasına, yəni nəzarət kassa aparatlarının tətbiq edilməsində bu və ya digər pozuntulara yol vermiş şəxslər il ərzində belə hallara birinci dəfə yol verdikdə 400 manat məbləğində, ikinci dəfə yol verdikdə 800 manat məbləğində, il ərzində belə hallara üçüncü dəfə yol verdikdə 1200 manat məbləğində maliyyə sanksiyası tətbiq edilir. Hesab edirəm ki, bu maliyyə sanksiyasının miqdarı həddən artıq çoxdur. Bu maliyyə sanksiyasını ən azı bütün hallarda 200, 400 və 800 manat miqdarında tətbiq etmək lazımdır. Kiçicik bir obyekti nəzarət kassa aparatında dayanan bir işçinin savadsızlığı və yaxud da məsuliyyətsizliyi ucbatından sahibkara bu dərəcədə cərimə sanksiyası tətbiq etmək mən hesab edirəm ki, həddən artıq böyükdür. Çünki onun elə ay ərzində qazandığı 400 manatdır və s. Və yaxud da il ərzində 1200 manat vəsait ödəmək hesab edirəm ki, bir sahibkar üçün ciddi şəkildə demək ziyan vura bilər. 34-cü sırada 91-ci maddədə bugün təklif olunan 60 rəqəmi 30 rəqəmi ilə əvəz edilsin. Yəni, bu nədir? Demək, 60 gün müddətinə borcun ödənilməsi ilə bağlı əmlakın siyahıya alınması və əmlakın hərraca çıxarılması miqdarı 30 günlə əvəz olunur. Mən hesab edirəm, 60 günü əgər vergi orqanları hesab edirsə ki, çoxdur, amma 30 rəqəmi də olduqca azdır və təklif edirəm ki, 30 rəqəmi 45 rəqəmi ilə əvəz olunsun və 45 gün müddətində əgər bu tələblərə cavab vermişsə, 45 gündən sonra onun haqqında konkret olaraq tədbir görülsün. 36-cı sırada dayanan 94-cü maddəyə, 90.4-cü maddəyə əlavə olunan abzasda əmlakın satışından daxil olan pul vəsaiti, vergilər, faizlər və maliyyə sanksiyalar üzrə dövlət büdcəsinə yaranmış borcların ödənilməsi üçün kifayət etmədikdə və ya əmlak qanunvericilikdə nəzərdə tutulmuş qaydada hərracda satılmadıqda vergi orqanı tərəfindən vergi ödəyicisinin həmin borcların qalan məbləği həcmində digər əmlakı bu maddədə nəzərdə tutulmuş qaydada siyahıya alına bilər əlavəsində. İstəyirəm bir qədər dəqiqləşmələr və korrektliyi olsun. Əvvəla, vergi borclarının ödənilməsi üçün hərracda satılmadıqda ifadəsi
biraz iş adamlarının, sahibkarlarının mənafilərinə ziddir. Bilirsiniz ki, hərracda bu və ya digər səbəbdən konkret müddətdə satılmaya bilər, amma ondan sonraki müddətdə bu satıla bilər, amma onun üçün gözləmə limiti olduqca azdır. Hesab edirəm, hərracda satılmadıqda yox, onun qiyməti, konkret qiyməti müəyyən olunmalıdır və konkret qiyməti müəyyən olunmalıdır.